Salam əziz dostlar, mən yenə Viska bu gün video dəstləş 3 üç, 3-cü üç, bölümdəyik. 1-2-ni yerləşdirdiyik artıq. Bəli, bu günlərimdə mən sizinlə ekranda gördüyünüz bu proqram nə işə yaradığı, yaradığını, yaradığını öyrədəcəm. Bəli, gördünüz mü, bu Cleaner proqramı gəncə proqrama daxil oluruq və burda analizi vclinir. Yəni baxın, analizi vurduq, Bəli, ki, bir də açılsın. Bəli gördünüz, 0% laçi, yəni belə test də ola bilər bu. Onu da düzəldeyim bir az. Bir az düzəldək. Bəli, doldu. Baxın, bunlar açıldı. Bunları, yəni təmizlədə bilərsiz. Mənim məsləhatim odur ki, bunlara dəyməmək. Əsas registry. Vurduq bura. Scan for issues. Vurduq. Bəli, bu o deməkdir ki, kompüterinizdə olan arşivqaları təmizləyəcək, kompüteriniz yüngülləşəcək. Arşivqalar da nəyə yaranır? Nəhsə proqramdan ləb çıxmamış. 6F4 verib çıxır, A tap verib çıxırsız. Nə isə kompüter keçirdiks də, proqram açıq qorudu. Bəli, mən Netforce Speed Shift-dən A tap verib çıxmışam. Ona görə də baxın. Games Netforce Host Bridging etdim. Bəli. Sonra bu da Fotomix-i də mən bəli köçürtdüm. Onda virus var idi. Baxın. Onda tapıb pandgramlı setup-u yükləmişdim, onu da silmişəm. Daha sonra gələ bu bunları tapdı və məndə hələ şey belə tapıb çünki mən qabaqda təmizləmişdim. Bundan sonra fix select all users vurduq. Fix all select users, yəni hamısını birlikdə. Bunu vurduq, bəli. Burda cos. Jadınız çub arşivlərinin hamısı təmizlənd. Təzədən scan vururuq. Siz bunu e, mesela e, bunu vurdunuz, e, bütün problemler açıldı, açıklıklar açıldı, hamısını temizledi. Yenə vurun, yenə gələcəkdir. Gördünüz ki, bir iki defa əməliyyatı aparın, gördünüz ki, belə heç nə gəlmədi, onda əməliyyat başa çatdı. Bəli, gördünüz ki, bu proqram nəyə işe yaradı, onu siz kısaca olarak bildiniz. Bu proqram aşıqları silmək üçün, bəli. burda tos girişdə istədiyiniz bir proqramı kompüterdən silə bilmirsizsə burdan girib silə bilərsiz. Məndə sizə nəsa proqram yoxdur. Məsələn birini göstərək amma silməyəcəm. Məsələn olsun Bandsoft. Belə bunu run uninstaller, yəni ki uninstaller onun opşu papkasını kökünü silmək deməkdir. Delet vurdukda ok vururuk yine gelir. Buradan da gördüğünüz gibi programların hansı silimize kompüterde buradan seçip silirik. Optinos bu yani setting demekte Buradan girip düzeltir. Siz neyse öğrenin isteyeni. Mən isteyeni değişmemişim. Dil İngiliz Rusya Ukrayna'dır. Bəli, aziz dostlar. Bugünkü video dersimizde videomuz təslimiz bundan ibarət idi. Klener nə yarayır? Və mən sizə başa saldım. Və yenə öncəki videolarda xahiş elədim ki, budur da xahiş edirəm. Videolara baxdıqla, like edin və komment yazın. Çox sağ olun.